Dekabrın 4-də Bakıdakı Misra Book Cafe'də iki sahil qəzetinin əməkdaşı, yazıcı jurnalist Mahir Rəsuloğlunun Güneş Göy Üzünə Qayıtması adlı hekayələr kitabının təqdimat mərasimi olub. Tanınmış yazıçıların, jurnalistlərin və oxucuların iştirak etdikləri tədbirə Azərbaycan Yazıçılar Birliyinin üzvü, əməkdaş jurnalist Tahir Taysoğlu açaraq Mahir Rəsuloğlunun yaradıcılığı və onun əsərlərinin ana xəttini təşkil edən hadisələr, obrazlar barədə ətraflı məlumat verib. Qeyd edib ki, kiçik həcmli mətndə böyük fikir, böyük duyğular ifadə etmək bacarığı müəllifin hekayələrini maraqlı həm də düşündürücü edir. Sanki hər hekayənin içində gizli bir başqa hekayə də var. Ədəbiyyatşünas alim Profesör Cavanşir Yusifli çıxışında bildirib ki, Mahirin hekayələri Azərbaycan nəşrinin ənənələrindən və gələcəyin çağırışlarından doğan mətnlərdir. O ancaq spesifik hesab etdiyini, yəni içindən gələn enerjinin hesabını hekayələr yazır və əslində xalis yazıcı şuur altındakı dramatik və faciəvi Laylanın diktəsi ilə yazmalıdır. Bu şəkildə təbii olduğu üçün hesab edirəm ki, Mahir Rəsuloğlu bizim nəslin həm indisi, həm də gələcəyidir. Sizi inandırım ki, bu hekayələr özü-özünü oxudur və orada indiki dövr nəsil üçün maraqlı olan çox önəmli obrazlar var. Tədbirdə daha sonra çıxış edən Azərbaycan Tibb Universitetinin müəllimi, filolog Svetlana Sultanova, tanınmış alim Rafiq Məmmədov, yazıcı İlham Əziz, müəllifin iş yoldaşları Güneş Göy Üzünə Qayıtmasa kitabındakı hekayələr və Mahir Rəsuloğlunun yaradıcılığı haqqında danışaraq onu təbrik edib uğurlar arzulayıblar. İştirakçılara və kitabın ərsəyə gəlməsində əməyi olan hər kəsə təşəkkürünü bildirən Mahir Rəsuloğlu hekayələrinin oxuyanlarda müəyyən təsirat yaradacağına ümidvar olduğunu bildirib. Müəllifin müxtəlif mövzularda, o cümlədən vətənpərvərlik və müharibə haqqında hekayələrinin yer aldığı Güneş Göy Üzünə Qayıtmasa kitabı Qanun nəşriyyatında nəfis tərtibatla nəşr edilib. Kitabın redaktoru yazıçı Şərif Ağayar, korrektoru Nüşabə Səməndər, üz qabığındakı rəsmin müəllifi isə tanınmış rəssam Sultan Sultanlıdır. Cavid Əkbərov, Nurlan Məlikzadə, 2 Sahil TV.